Sadəcə bir neçə saat bəs elədi ki, Rusiya sülh məramları özləri öz fəaliyyətlərini şübhə altına alsınlar. Baş qərargahla əlaqələrinin olmadığını, separatçıları separatçı hesab etmədiklərini və postlarda düzgün yoxlanış apara bilmədiklərini etiraf etsinlər. Azərbaycan mütəxəssislərinin Azərbaycan ərazisində tədqiqat aparmaq istəyi niyəsə uzun prosesə çevrildi. Danışıqlar dəqiqələrlə davam etdi. Halbuki həmin ərazilərdə nə baş verdiyini özləri də yaxşı bilirlər. Это случайно не есть, имеет связь между последними новостями о том, когда обвиняли Нагорный Карабах, ну, то сейчас управление Нагорного Карабаха и командующего российским миротворческим контингентом в разграблении Ханкенди. Не администрация. Görünür, baş leytenant hələ harda olduğundan xəbərsizdir. Elə buna görə də Azərbaycanın nümayəndə heyətinin keçməsinə maneə törədir. Bu bəs deyil, hələ media nümayəndələrini də təhdid eləyir. Baxmayaraq ki, onların təhlükəsizliyinə cavab verdi. Вы пока стоите с камерой? Я хам все. Без камеры вы кто? Без камеры. Тот же человек. А вы уже так разговаривать не будете с камеры. Вот эти форма, которые люди пришли. Почему они пришли? Это полицейские. Это чьи полицейские? Полицейские? Откуда? Из Ханкенди. Откуда? Из Ханкенди. Это же они же не имеют права. Что не имеют? Прийти сюда, по-моему. Почему? Это же не признанное. Это наша земля. У нас Подождите, есть единая форма. Давайте это... вы сейчас... Не, как вы любите все говорить, это политический вопрос. O zaman o polislərin kim olduqlarını biz deyək. Qanunsuz erməni birləşmələri. Və onlar sülh məramlarının xatırlatmağı çox sevdiyi 10 noyabr bəyanatına görə Azərbaycan ərazilərindən çıxarılmalı idilər. Amma niyəsə o dırnaqarası polislərin yox, məhz Azərbaycanlı mülki şəxslərin. Журналистлерин янында автомат ве пулемет кезилләр. Я журналист и он... Мы снимаем это. Наша работа. Для себя. Нам это нужно, это наша работа. То есть работа нас снимает. Вот почему хочется автомата? Автомат сейчас вам не нужен, верно? Почему не нужен? В данном этом мы несем здесь службу. Мы тоже несем здесь свою службу. Вы же в данном этом автомат не используете, верно? А что мне? Начать его использовать не буду, что ли? Атеш ачмах демишкен. Azərbaycanlıların yolunu nə az, nə çox BTR-lə bağlamağa çalışdılar. Çəkiliş qrupumuz görüntü üçün ona yaxınlaşdıqda isə yönünü dəyişdirdilər. Yön dəyişdirməkdə nə qədər bacarıqlı olduqlarını isə indi daha yaxşı görəcəksiniz. Jurnalistlər kontingent üzvlərinin niyə Azərbaycan ərazisində erməni nömrələrindən istifadə etdiklərini soruşur. Cavab: А вы приедете, вот, лавка Azercell, выездная. И кто хочет, приобретет на свое имя сим-карту, будет спокойно пользоваться. Никто же не говорит, давайте нам интернет, чтобы мы пользовались бесплатно. В рамках тарифного плана каждый здесь военнослужащий готов использовать вашу сим-карту. То есть если здесь будет пункт продажи азербайджанских сим-карт, вы готовы приобрести их и пользоваться ими? Да? Ну, как, знаете, у меня выбора, по сути, с другой стороны, нет. Потому что работает только одна вышка здесь, которую не блокируют по диапазону частот средства РЭП. Все остальные блокируются. Maraqlıdır. Azərbaycan ərazilərində Azərbaycana məxsus xətlər nə vaxtdan bloklanır? Əgər belədirsə, onda orada olan xüsusi müxbirimiz bizimlə necə əlaqə saxlayıb və görüntüləri bizə necə göndərib? Hər halda göyərçinlə yox. Gərginlik artır, artdıqca da sülhməramların reaksiyası çoxalır. Maraqlı məqamlar isə kontingent komandanı Andrey Volkovun gəlişi ilə daha da artır. Nümayəndə heyətini danışıqlara dəvət edən Volkov sülh məramların yalnız Azərbaycan toponimlərindən istifadə etdiklərini vurğulayır. Всё, что касается топонимов, с уважением пишем в азербайджанскую сторону через совместный российский-турецкий центр все документы только с теми названиями, которые азербайджанская сторона нам прислала эти топонимы. Мы всё пишем так, как положено. Есть другой там сайт, есть через Министерство обороны. К сожалению, там Ну, может быть, не своевременно отреагировали. Но миротворцы пишут, я сегодня только на совещании об этом говорил, пишем давным-давно уже так, как положено. Получается, на сайте Минобороны не координируют деятельность с тем, что вы выполняете здесь? Мы с ними, вот понимаете, мы пишем так, как положено. Вот мы к миротворцам здесь вопросов никаких нет. Где-то в СМИ есть какие-то сайты, какие-то там утечки информации, может, неправильные. Официальные с каких-то, да, официальные. Я, к сожалению, я за это не отвечаю. Rusiyalı general faktiki olaraq baş qərargahla əlaqəli işləmədiklərini deyir. Bəs bizim ərazilərimizdə olan Rusiya sülh məramları kimə tabedir? Yaxud da sualı belə qoyaq. Rusiya Müdafiə Nazirliyi kimə tabedir? Rusiya prezidentinə tabedirsə, Vladimir Putin Qarabağı Azərbaycan ərazisi kimi tanıyır. Azərbaycanda isə Rusiya Müdafiə Nazirliyinin qeyd etdiyi toponimlər yoxdur ki, bunu general Volkov da qəbul edir. Qəbul etdiyi isə təkcə bu da deyil. Jurnalistlər təbii olaraq 14 İran vətəndaşının Azərbaycan ərazilərinə necə keçdiklərini soruşurlar.
Сән демә постларда йоқланыш өчен лазымы тәҗизатлары юкты. Мы сейчас с азербайджанской стороной достигнут соглашение сделать такую мини-таможню. Оборудование специально поставить на нашем первом посту, который находится везде. У нас технический средств проверки до настоящего момента не было. Солдат открывает, там под какими-то мешками, под каким-то грузом может провозить, что это самое. Насколько полноценно там можно говорить об обеспечении безопасности, если нет средств для полного проверки, полного контроля? Ну, посмотрим, мы поставим все это, проверим, и я думаю, эффективность работы и гарантия того, что не будут сюда завозиться какие-то запрещенные грузы, будут обеспечены. Özlərinin də etiraf elədiyi kimi, Rusiya sülh məramları tam yoxlanış etməyə qadir deyirlər. İşləri effektiv deyil. Belə olan halda niyə də onların eləyə bilmədiyini Azərbaycan özü eləməsin? Keçək digər bir məsələyə. Həm hərbçinin üzərində Z, həm də postun üzərində V işarəsini görürük. Çox yaxşı bilirik ki, bura Ukrayna deyil. Sülh məramlı kontingentin isə xüsusi hərbi əməliyyat adlanan qanlı müharibəyə aidiyyatı olmamalıdır. O zaman bu işarələrin burada nə işi var? Daha bir məsələ. Hadisə yerində olan xüsusi müxbirimiz kontingentin bəzi nümayəndələri ilə danışan zaman onların müqavilə əsasında işlədiklərini və təxminən 20 yaşın üzərində olduqlarını öyrənib. Belə bir sual yaranır. Yaşı və təcrübəsi az olan və faktiki sülh məramlı olaraq xüsusi yetişdirilməyən şəxslərin 30 il münaqişə ocağı olan bir əraziyə göndərilməsi nə qədər düzgündür? Bu şəxslər tərəflər arasında sülhü necə təmin edə bilərlər? Baxmayaraq ki, öhdəliklərini xatırlatmağı çox sevirlər. Моё здесь нахождение, моя как бы суть здесь находиться, чтобы был мир на территории. Наша основная функция обеспечить мир. Мы являемся здесь на сегодняшнем гарантом безопасности. Я здесь выполняю мероприятие трёхстороннего мирного договора. Что здесь происходит, несу непосредственно ответственность я. Сүлхтән danışıb qanunsuz erməni polisləri arxasında gizlədən sülh məramlılar. Sonda isə lap əvvələ qayıdaq. Azərbaycan nümayəndə heyətinin gəlişini ilk görən Rusiyalı sülh məramlı bizə bu reaksiyanı vermişdi. Maşını можете убрать? Это требует данного решения. В сторону дороги, да, можно. Вот туда, в сторону Азербайджана. Azərbaycan ərazilərinin bitdiyi tək yer Azərbaycanın sərhəd xəttinin bitdiyi yerdir. Və əgər Rusiya sülh məramlıları indiki kimi davranmağa davam etsələr, həmin yerlə yaxından tanış olacaqlar. Fidan Şakirqızı, Fikrət Doluxanov, Fərman İsmayılov, İTV Xəbər.